24 milyonluq zamin bank işində Eldar Mahmudovun da adı keçir. Bankın həbs olunmuş rəhbəri Nadir İsmailov hələ 4 il əvvəl Pərviz Haşimliyə müsahibəsində demişdi: "Mənim bankım niyə bağlanmalı idi? Allah bəlasını versin Eldar Mahmudovun. O məni bu günə qoydu. Məni aparıb MT-yə salmışdılar. Heç bir hüquqi əsas olmadan bir sutka saxlayıb, ağla sığılmaz məbləğ istədilər. Sonradan Eldar Mahmudovun Bilal MTK adlı tikinti şirkəti onun tapşırığı ilə 1 milyon yarım kredit götürdü. Həmin krediti qaytarmadılar. Eldar Mahmudovun göstərişləri ilə çox adama kreditlər verdik. Hamısı da batdı. Mənim bankımın bağlanmasının səbəbkarı Eldar Mahmudovdur. Bugün onun mənə küllü miqdarda borcu var. O zaman özünü Eldar Mahmudovun qurbanı kimi qələmə versə də, əslində MT-nin kölgəsində xaricə böyük pullar çıxarıb, iri şirkətlər və daşınmaz əmlakların sahibi olub." Qeyd edək ki, məlumatı araşdırmaçı Cavanşir Həsənli öz Facebook səhifəsində yayıb.